keçdi qanla. Ürəkləri etdi şan-şan. Ruhani idi. Ruhu candan pərdə-pərdə aldı belə. Bu sazı kim çaldı belə? Sevən qəlbləri hayladı. Hamısına qəm payladı. Qəm deyil, həzin layladı. Qəlbə düşən qaldı belə. Bu sazı kim çaldı belə? Dərd sağımda, qəm solumda. Sevda zənciri qolunda. Kərəmi eşqin yolunda yanar oda saldı belə. Bu sazı kim çaldı belə? Haqq aşığı qana düşdü. Elə yana-yana düşdü. Dərd ələmlər cana düşdü. Ağrı canda qaldı belə. Bu sazı kim çaldı belə? Dərdin əlində təklənəndə arxa bildiyim ulu dağlar düşdü yadıma. Bir də elim obam gəldi gözümün qapağına. Aman Allah, görməyəydim torpağımı belə səssiz, səmirsiz. Sənin kimsəzliyini gördüm, üşüdüm, savallayırdım. Sən demə, atana yetimliyinin də betər yetimlik var imiş. Torpaq yetimliyi, vətən yetimliyi. Ürəyində vətən niskili olan bacıma, anama, təkrar itirdim. Hanı bu yurdun sakinləri, hanı bu kəndin sakinləri, hanı haylı küylü el şənliklərimiz, bayramlarımız, hanı anamın çörək yapdığı təndirin istisi, bu yurdu talan etdilər. Qan ağlayır bu yurd, imdad diliyir bu yurd, bizi gözləyir bu yurd. Əlim çatmır. Əl yetirəm sənə, doğma yurdum, ata baba ocağım. Sənə çatan milyonlarla ruhlardır, çaş baş qalıblar. Bizi gəzirlər, haray çəkirlər. Beləmi saxladınız əmanəti?